Salam dostlar, salam değerli dostlar. Uzun süren ayrılıktan sonra may ayı, küləkli bir gün, isti bir gün, çöldə uşaqlar oynayır, səslər falan filan. Biz de burada ismin təzə videosunu çekməklə məşğuluq. Deməli yoldaşlar, bildiğimiz kimi intensiv dərslərə başlayırıq inşallah sabahtan, mayın 20-sindən. Təbii ki, bəzi materialları update eləməli olacağım. Həmin update elədiyim materiallardan biri isimlərdir. Nouns. Məcburam ki, videonu da update eləyim. Ona görə, yoxsa yəni vaxtımıza qənaət eləyən insanları təbii ki, zarafat edirəm. Deməli yoldaşlar, nouns isimlər cansızları bildirər, cansız varlıqlara aid olar, insana aid olar, məkana aid olar və s. və ilaxır. Cümlədə cümlənin subjekti, objekti, modifier, yəni attribute ya da predicate, yəni cümlənin mübtədası, xəbəri, tamamlığı, qabanda sözün olsa bəzən zərfliyi də olur, onu buraya yazmamışam, təyini ola bilər. İsimlər quruluşuna görə, morfoloji quruluşuna görə, sadə düzəltmə mürəkkəb, simple, derivative, compound olur. Simple bir kökdən ibarətdir, qısa və net. Derivative leksik şəkilsinin köməyi ilə düzəlir. Həmin şəkilsi affix adlanır. Əgər isim olmasın, istənilən söz olsun, qoşduq, düzəldi isim. İndi öndən qoşulursa prefix, sondan qoşulursa suffix adlanır. Şəkilsilərin siyahısı burada var. Bəlkə də ekstra da var. Mən bir qismini vermişəm. Qeyd. Ship şəkilsini ship cəmi sözü ilə qarışdırmayaq. Mənaya fikir ve friendship, dostluq, leadership, lady, battleship, döyüş cəmisi, spaceship, kosmik cəmi ya da warship, müharibə cəmisi. Let şəkilsini, yəni isim üzərindən şəkilsidir. Let feilinə qarışdırmayaq. He's got a booklet şəkilsidir. He let me go feildir. Full isim üzərindən şəkilsini, düzəldən şəkilsini, full sifət üzərindən şəkilsini qarışdırmayaq. Yəni handful özdə bu şeydə diqqət edin, mənasına fikir verin. Əgər isim kimi işlənirsə, fikir verin, o dolu sözünə daha yaxındır full. Əslində, yəni bu mənim öz fikrimdir. Bu full dolu sözündən belə deyək, törüyüb elin biri düşüb, mən belə düşünürəm. Yəni əl dolusu ovuc deməkdir. Ağız dolusu qurtum, loğma, tikə o anlamda isimdir. Amma beautiful sifətdir. Careful diqqətli, ehtiyatlı sifətdir. Çalışacağım, çox vaxtınızı almayayım, qısa və net gedim. Bəzi prefixlər qoşuldu sözün əksini bildirir. Məsələn, il, ir, in, im, dismis və s. Hansı ki, bunlar sifətə də, zərfə də, ismə də, fiilə də qoşula bilir, problem deyil. Yəni, adverb, verb, noun, adjective qoşula bilər hamısı. Compound nouns, yəni mürəkkəb isimlər, iki və daha çox sözün birləşməsindən əmələ gəlir. Adətən, ya bitişi yazılır, ya aralarında iki sözü məsələn arasında defs var, ya da ki hər iki sözü də ayrı yazılır. Adətən belə görəcəksiniz. Amma Michael Swan deyir ki, qardaş, hal-hazırda demək olar ingilislər bu qaydalara riayət eləmirlər. Yəni, kimə necə xoşdur elə də yazırlar. Container ship, bitişik, ayrı və yaxud defslə fərq eləmir. Və burada bayağı düsturlar vermişik. Compound nouns necə əmələ gəlir? Hansı nitq hissələr bir-birinə birləşir? Məsələn, noun, noun, adjective, noun, verb, noun, noun, verb, verb preposition və s. və ilaxı. Yəni, baxa bilərsiniz. Dərslərə qoşularaq bu PDF materialları əldə eləyə bilərsiniz. Testlərdən faydalana bilərsiniz. Video izahlardan faydalana bilərsiniz. Bildiyiniz kimi mən testləri izah eləyəndə hamısını izah eləyirəm yoldaşlar. Və unlisted belə bir şey var YouTube-da. Yalnız qruplarda iştirak edən yoldaşlar həmin testlərin video izahından istifadə edə bilərlər. İsimlər common nouns ya da proper nouns belə iki yerə bölünür. Common nouns ya ümumi isimlər, countable, uncountable, countable'lar singular, plural olur, tək cəm. Bunların hamısına girəcəyik. Common nouns nədir? Kiçik hərflə yazılır. Yer, məkan, şəxs, əşya, cansız və s. bildirir. Amma general anlam, yəni generic anlamda əsas mahiyyət kiçik hərflə yazılır. City, chair, teacher, nə bilim, tree, phone, TV və s. və ilaxır. Amma TV daha böyük hərflə verirlər. Amma xüsusi isim sayılmır. Common nouns-dır. Proper nouns nədir? Xüsusi ismi, yəni adı bildirir.
Ondan bir tane adı. Ölçü adı, şehir adı, kendi adı, insan adı, ne bileyim, firma adı vesaire ve ilahı mesela. Verebilir hiç. Konkret isimler, abstrakt isimler. Concrete nouns, abstract nouns. Nedir? Konkret isimler siz fiziki cihetten elinizle, kulağınızla, burnunuzla tokunabilirsiniz. Gözünüzle görebilirsiniz. Onun bir forması var, fiziki forması var, hususiyeti var. Rock, lake, country, people, child, air vesaire ve ilahı. Burnunuzdan iyileyebilirsiniz mesela. Kulağınızdan işitebilirsiniz. Ama siz onu görebilmişsiniz, işitebilmişsiniz, duyabilmişsiniz, tokunabilmişsiniz. İdea, his, hasiyet, karakter vesaire ve ilah. Love, hate, decency, conversation, emotion, excitement. Bunlar abstract nouns adlanır. Hatta bazı kitaplar diyor ki, İngilizlerden danışalım, tabii ki bizimkilerden danışmam. Bazı kitaplar diyor ki, fiilin sonuna ayrıca artırılarak düzelen cümleler, hansı ki ismi funksiyonu yerine getirir. Ha, bak bunlar da mücerret sayılır. Running, swimming, reading, shopping, fishing, sailing, boating vesaire ve ilahır. Nouns of address ne demeli? Hitap demeli. Vocative de değil, nominative of address. Böyle de diyebilir. Yani nominatives of address. Müraciət elədiyimiz şəxsdir. Common noun da olabilir, proper noun da olabilir. Ve bu hitapla cümlede işlenende cümlenin evvel, ortası, sonunda gelebilir. Evveli gelende özünden sonra virgül. Sonunda gelende özünden evvel virgül. Ama cümlenin ortasına düşende her iki tarafta virgül. Yani hitabı diğer cümle üzerlerine ayıran durgu işareti yani punctuation mark virgül yani koma. Example'lar var. Sonra dedi ki isimler sayılır ya da sayılmır. Sayılan isimler sayısız. Karşısına rəqəm verersiniz, ədəd verersiniz, en artıklı verersiniz, istem şeklinde mesela işlədə bilərəm, təkdə də olur, cəmdə də olur vesaire ve ilahır. Ama sayım isimler, saya bilmirəm, cəmlənmir, istem şeklinde işlənmir, xəbər həmişə təkdə olur, həmişə singular sayılır. Karşısında müəyyən miqdar sayılır, yəni rəqəm, ədəd işlənmir, enlə işlənmir. Burada da example'lar var da bunu xırdalamağa ehtiyacı yoxdur. Ve söz birleşmesi ve cümle dahilinde sayılan tək isimler karşısında determiner olmadan hem bu sayılan tək isimler işlenebilmez. Mesela bir cümlede table diyebilmezsiniz, teacher diyebilmezsiniz. En azı hiç olmazsa bu en ver. A table, a teacher, the table, the teacher, my teacher, your teacher, this teacher, that teacher. Yani kabanda bir determiner ver. Vermesin otomatik self diye yoldaşlar. Morfoloji cəhətdən isimlerin kateqoriyası. Hansı kateqoriyalar var? Case var. Number var. Yani cəmiyyət. Hal. Cəmiyyət tək cəm anlamına gəlir. Yani plurality. Bir de bilirsiniz ki, isimler adeten iki cür cəmlənir. Ya regular ya da irregular. Regular nədir? S ilə cəmlənir. Ve S ilə cəmlənir. İstənilən ismin yerli. S-dən sonra apostrof. Kısa ve net. Ama bəzi isimler var ki, sonu O ilə bitir. Fikir verirsiniz. Tomato, potato. ES əlavə edirsiniz. Memento, volcano. Fikir verirsiniz. Həm S var, həm ES var. Ama auto, ghetto, photo, piano. Sadəcə S vermişsiniz. Bəzi isimler var ki, sonundakı F, V-ya çevrilir və ES əlavə edirsiniz. Wolves, shells, loaves, elves. Ama scarves, hooves, dwarves, wharf. Her ikisi de olur. Hem S'le hem de V plus ES. Ezberlemek. Irregular plurals ne demeydi? Kökten değişenler. Man, man, goose, geese, toasties, mouse, mice vesaire. Penny, pens. Ve gate. Person sözü kökten değişik people olmaz. Sadece person yerine, cemde persons sözünün yerine daha çox ingilizler people verir. Biz de eləyir. Biz de şəxslər deməkdənsə ne deyirik? İnsanlar, adamlar, nəfərlər belə işlədirik. Çünki şəxs sözü daha akademikdir. Şəxs sözü daha rəsmi xarakter daşıyır. Yəni, nətər durub da Əli, iki şəxs çöldə səni gözləyir. Əli sənin tay tuşundur. Və sən məişət üslubunda onunla ünsiyyət qursan. Əli, iki nəfər səni çöldə gözləyir. Daha qəşəng çıxır, yoxsa Əli iki şəxs sənin çölde gözü. Elə bir ki, polis de bu, yoxsa televizorda çıxış iki şəxs. Bəzi şəxslər tərəfindən qaçırıldı.
Bunu televizor deyər, rəsmiyyət deyər. Amma biz demək, biz bəzi adamlar tərəfindən qaçırıldı. Yəni öz aramızda belə danışanda biz şəxslər sözünə istifadə edirik. Çox nadir hallarda elmdə, kitabda, rəsmiyyətdə, televizorda və s. Yəni ingilis də elə deyir. Deyir ki, two people are waiting for you outside. Deməyəcək ki, two persons. Yox qardaş. People ona görə. Yoxsa deyirlər ki, persons deyə söz yoxdur. Niyə yoxdur? Təbii ki, var. Ya, açın bir araşdırın. Sonra people sözünün özü əhali, insanlar, cəmaat mənasında həmişə nədir yoldaşlar? Cəmdə olar. Amma people sözü yadımıza salaq. Xalq mənasına gələndə, xalq mənasına gələndə təkdə də olur, cəmdə də olur, eslə cəmlənir, heç bir problem yoxdur. Bir var, deyərim ki, məsələn, the people are waiting here. İnsanlar burada gözləyir. Başqa məsələ. Bir də var, two peoples. Tutalım, Russian and Turkish peoples. Rus və Türk xalqları, atıram. Yəni, bu da xalq mənası. Yəni, xalq mənasını verəndə təkdə olar, eslə cəmləndirə də bilirsiniz. Təbii ki, S ilə cəmlənin ismin yeri S-dən sonra apostrof da olur. Heç bir problem yoxdur. Və yuxarıda deyir ki, penny cəm forması pence-dir. Amma hal-hazırda ingilislər pence sözünü təkdə də istifadə edirlər. Dahası, tək forması olmayasınlar. Əslində, bunların içində elələr var. Məsələn, shoe. İstəyən təkdə istifadə edə bilər. Yəni, normalda, bizə normal standart lazımdır. Normalda bu cəmdə istifadə olunur. Çünki insan iki ayaqqabıdan istifadə edir. Şalvar, iki hissəsi var, qayçı, iki hissədən var. Yəni, daha çox iki hissədən ibarət olanlar, isimlər, geyim əşyaları var, ləvazimatlar, alətlər var və s. və ilaxır və yaxud pastayandır. Yəni, ancaq cəmdə istifadə olunur. Məsələn, congratulations, thanks. Bunlar cəmdədir. Və sər və ilaxır. Təkə cəmi eyni. Təkə cəmi nə deməkdir? Bunun tək forması da budur. Cəm forması. Yəni, S-də cəmlənməyəcək. Sheep, deer, fish, swine, species, Swiss, Chinese, barracks, means, dice. Yəcəmsəm, dice modern English-da, yəni təkə cəmi eynidir. Old formada, old English-da tək forması die idi, cəm forması dice idi. Yəni, bizə die daha lazım deyil. Yəni, bunlar nəzərdə saxlayın. Və ya data, media sözü data. Birazdan görəcəyik. Datum, data, medium, media belə bir şey var. Amma hər ikisi də hal-hazırda saymayan tək isim kimi nədir? İstifadə edilir. Və bu isimlər hardan bilək ki, tək cəmlə? Qabana ev verdin, təkdir. E-dən böyük. Yəni, birdən çox ədəd, rəqəm, sayı, nəsə bir şey verəcəmdir. A deer to ship. Fish, fishes də olur, fish də olur. Species of fish. Yəni, balıq növləri anlamında, fishes. Kollektiv isimlər toplu isim anlamına gəlir. Toplu isim o demək deyil ki, təki cəmi eynidir, ya da həmcə cəmi işləri. Yox, toplu isim götürən bir dənə family. Təkdir, families cəmdir. Yəni, bunun da cəm forması S-lə düzəlir. S ilə düzəltdim. İndi burada İ-yə çevirməni dərdindən belə yazıram. Hər nəysə, yəni bunlar, amma olduğu vəziyyətdə, kontekstdə, mənasından asılı olaraq xəbəri tək ya da cəm də ola bilər. Əvəzliyi tək ya da cəm də ola bilər. Məsələn, the team is going to lose. Komanda uduzacaq. Obşi komandaya nəzər tutsam. Deyirsən ki, the team are going to lose. Komanda uzacaq, yəni içindəki fərdlər, üzvlərlə daxil olmaqla. Jane's family have decided to move to Baku. Jane'in ailəsi qərara gəlir ki, Bakıya köçsün. Diri, ailənin içindəki kim var, hamısı. Bir də o ki, Jane's family has ümumi ailə nəzərdə tutur. My firm are wonderful. Mənim firmam əladır. Yəni, firma deyən də, firma yox, işçiləri, əhalini içindəki olsa, burada Z ilə veribdir. Yəni, onlar mənim üçün nədir, bacardıqları, yəni, hər şey edirlər, belə deyək. My firm was founded in the 19th century. Mənim firmam əsasən 19-cu əsrdə qoyulub. Burada diri şirkəti nəzərdə tutur. Amma my firm are wonderful isə içindəki adamları nəzərdə tutur.
Ve dedi ki, bu cəmlənə də bir problemdir. Many governments are trying to solve global warming. Bir çox hökumətlər global istiləşmə, yəni bu problemdir, həll eləmək üçün çalışırlar. Təşkil edə verərsiniz, cəmdə də problem yoxdur. İsimləşmiş sifətlər, bəzi sifətlərin qabağına D artıqlı verən isimləşir və cəmlənir. Amma S-siz. The blind, the deaf, the dead, the rich, the old, the young vs. və ilaxır. Tabii ki xəbərdə cəmdə olacaq. The Turks diye bir şey yoktu. Türkler mənasında. The Turks var. Bəzi kitablara baxırsınız, bizimkilerin yazdığı kitablarda The Turks yazır. Yok, öyle şey yoktu yoldaşlar. Girip araştırabilirsiniz. Ve karşısında D artıklı olan sifatlar o demek değil ki, həmşe cəmdir. Təkdə de olabilir. O da kontekstdeki mənasında nasıl olabilir. The accused ittiham olunan kəs, yani müttəhim. The latter sonuncu. Ve bunu demedik, bazen kabağında the article vermeye de bilirsiniz. They are more unemployed than ever before. De vermeye ihtiyaç olmuyor bazen. Class nouns, colors. Ama öyle adjektivler de var ki bizde de var. Sarı, kırmızı, yaşıl mesela attım. Klasik, romantik. Bunların kabağında de article vermeye ihtiyaç yok da olduğu için ver. İsimleştir. Təşkil de verebilirsen, cəmdə de verebilirsen, S'den de cəmləyə bilirsen, təşkil E de verebilirsen, D de verebilirsen, heç bir problem yoktur. Romantic, romantics, the romantic, the romantics, problem değil. Verebilirsiniz. Foreign plurals ne demeli yoldaşlar? Foreign plurals demeli yoldaşlar. Dedi ki, foreign plurals ne demeli? Yani bazı isimler var ki, ecnebi, harici, başka dillerden alınma sözler. Ve hemen dillerde onların belə deyək, cəmlənmə forması nədir? O cürde kalır. Yəqin ki, düz dedim. Ve burada sözün sonunda bazı deyək, hərf-hərf birləşmələri değişir. Mesela, us, i olur. Bizim dilde is, es olur. Əzbərləyəcəyik. İndi burada istisnalar da vermişəm, məsələn. Güya, məsələn, syllabus, syllabus, siz, yes de olur, syllabi de olur. Onlara takılın, mütləq onlara baxın. A, on a, a, e. Ama formula, esnen de cəmlənir. Memorandum, esnen de cəmlənir. Curriculum, esnen de cəmlənir. Hem curricula deyə bilirsəm, curriculums. Appendix, appendices. Corpus corpora. Bu corpora düşüb imtahanda. Ve mürəkkəb isimlerin cəmlənməsi. Armchair, armchairs. Sonra car park, car parks. Hanger on, passer by, runner up, court martial. Birinci tərəfdən cəmlənib. Ama court martial ikinci tərəfdə cəmlənməsi less formal. Daha az formaldır. Man servant, woman doctor, gentleman manager, man driver, woman pilot, man eater, woman hater. Her iki taraftan cemler. Father-in-law, mother-in-law, sister-in-law, brother-in-law, editor-in-chief, commander-in-chief. Bunlar yoldaşlar. Diyeceğim. Normalde bin taraf cemlenir. Ama hal-hazırda İngilizce'de ikinci taraftan da cemliler. Fark koymuyorlar. Man of war, look round. Birinci tərəfdən, ama bitişəndə defsiz olunur. Mesela lookers on olur on lookers. Ve bazı sami isimler da bunu xırdalamayacağım. Bilirik diller, elm ve fen adları, idman növləri, oyun adları, bazı mücərrəd isimler, yemek, qida vs. ve ilaxır gedir. Elementler, metal adları falan filan getdi. Ve bazı isimler de kontekstdən asılı olarak mənası vesaire ve saymam ola bilər. Iron, demir, demir, ütü, work, iş, əsər. Work'ın hatta works anlamında fabrik mənası da var. Sadece works, work yok, works. Meat, et, növ olan da sayılır. Fire, o da alov. Ama yağın, ocaq, yani bir yağın baş verir, tonqal, o sayılacak. Experience, təcrübə. Bir de var təcrübə, bir de var genel təcrübə, bir de var sərgüzəş anlamda təcrübə vs. ve ilaxır. Example'lar vermişik. Yəli halı bilirik necə düzəlir. Apostrof S, S apostrof, apostrof S. Odur ki, təkdədir, salmayandır. Yəni ismin sonunda
Ha, bu düz xətt isimdir. İsmin sonunda S cəmşəkçisi var. Onda onun yəli budur. Amma ismin sonunda heç nə yoxdur. Evvel apostrof S. Yəni bu da asandır, bilirsiniz. Çox üstünə düşməyəcəm. Sadəcə mürəkkəb isimlər bilin. İsmi birləşmələr bilin. Bunların yəli sondan olur. Sonra yəlin in mənası da var, cil mənası da var, lıqlilük mənası da var, çıçıçı mənası da var. Bu şeylə fikir verməlisiniz. Bəzən deyir, sometimes the apostrophe is dropped with the names of shops and firms. Yəni mağaza adlarında, firma adlarında bəzən nə baş verir yoldaşlar? Fikir verin. Apostrof düşür. At Smith's. At the hairdressers. Yəni bu da mağazadır. Nə olsun saç düzəldirlər. A and one every each as another this that. Tabii ki bunlardan sonra silent təcism gəlinir. Yəni apostrof S. All some any other most alternative. Nəsə uzada bilərəm. Yəni hansı quantifier'dan, hansı rəqəmdən sonra cəm isim gəlirsə, tabii ki cəmlənəcək S apostrof. Bir əşya iki və daha çox nəfərə aiddirsə, sadəcə sonuncu şəxs yəliyik. Amma hər kəsin öz əşyası ayrıdırsa, o zaman əşyalar da cəmləri, yəliklər də ayrı-ayrı verilir. Bədən üzvləri isə paylaşılabilmədiyindən dolayı, yəni təbii ki, ayrı-ayrı olmalı. Və burada söhbət hair-dən, saymı isə nə gəlsə, onu cəmləndirmir. Amma digər bədən üzvləri mütləq cəmlənməlidir. Dahası, yəlikdən sonra təbii ki, feil gəlində cəmlə şəklində olur. Bu heç. Sonra bəzi şəxs adları sonunda sonu S ilə bitir. Ha, bunun yəni hər ikisi ilə də olar. Heç bir problem yoxdur. Həm apostrof S, həm də S-dən sonra sadəcə apostrof da verə bilir. Amma apostrof S deyil, daha çox istifadə edilir. Və ən əsas məsələlərdən biri. Əgər yaşayan heyvanlardan, məsələn, itdən, pişikdən, atıram, quzudan, qoyundan, nə bilim, inəkdən süd alırsan, yun alırsan, nə alırsan al, o zaman apostrof S-dən istifadəsi yer üzərində. Cow's milk. İneğin sütü, koyunun yunu, ne bileyim kuzunun yunu, kuzunun eti, her neyse. Ama de camel's hair deme, camel hair deme, horse's hair deme, horse hair deme. Yani ne var öyle götürmüş ama bir çiğ verir ben de bir çiğ vermişim. Bu ikisi istisna. Yok sen ovlamışsan, öldürmüşsen, kesmişsen, onda apostrof S'den istifade edemeyesin. Yani yerliden istifade edemeyesin. Calf skin, chicken soup, lamb chop, fox fur, tortoise shell, chamois leather. Neyse. İnsan ve heyvanın beden üzerlerinden danışandaysa yine apostrofesini istifade edilsiniz. A man's leg, an elephant's trunk, a sheep's heart. Ama cansız eşyaların hisselerinden danışandaysa adeten yerliden istifade etmirik. A table leg, a car door, a car key. İhtiyac yoxdur yəliyə salmağa. O structure nədir? Yoldaşlar, of özündən sağda gələn isimlər bitişir. Əslində, təyin olur. Yəni, modify edir və özündən əvvəl gələn ismi təyin edir. And the name of the book, the front of the door, the roof of the building, the bottom of the wall. Normalda cansızlar üçün istifadə olunur. Amma hal-hazırda İngilisində canlı cansız iyi tip şey fərq qoymurlar. İnsan olsun, cansız olsun. Yəni apostrof S-i verirlər deyək ki, canslılarla da verirlər. Of-u insanlarla da verirlər. Ən bariz nümunə elə budur. A friend of mine. A friend of mine da one of my friends deməli. Yəni dostlarımdan biri deməkdir. A friend of John's. John'un dostlarından biri deməkdir. Niyə gəlmişəm burada? Fikir verin. Qoy burada deyim. My isim istəyən yəri əvəzliyidir. Özündən sonra isim yəri. Mine isim istəməyən yəri əvəzliyidir. Yəni bu ya ki bu possessive pronoun'dur. Bu possessive adjective ya da determiner. Çünki özündən sonra nə istəyir? İsim. Eyni şey John'un da başına gəlir. John'dan sonra isim var. John. Apostrof isim yoxdur. Deməli bu nədir? Possessive adjective'dir. Belə deyək. Təyin eləyir. Amma bir də var ki, sorry. Bu isimlər işlənən possessive determiner funksiyası yerinə yetirir. Yəni possessive
adjective funksiyası yerine getirir. Tayin, modifier ismi. Ama burada eylemler. Özden sonra isim yok. Okay. Mesela, the Earth's gravity, the gravity of the Earth. İkisini de verebiliriz. The train's arrival, the arrival of the train. Okay, de problem yok. The cover of the book, my brother's house. Her neyse. Ve orijinal sevgiden de bir şey de almış al bura. Diyor ki, apostrof s, sin, cansız isimlerle adeta aşağıdaki formalarda olur. Apostrof s, cansız isimlerle işlenerken adeta aşağıdaki formalarda. Neyse, burada cümleni düzeltmeliyim, yakın sürekli yazmışam, bitirmişim. Zaman mesafe bildiren isimlerine, fəsil, həftən günleri, fəsil adları, aylar, ölçə, şəhər, yer, məkan adları və bir çox isimlerine apostrof s verə bilərik, problem deyil. This year's harvest, this winter's cold, Bacchus beauty, the sun's rays. Peace və group verse. Bu nədir? Sami isimleri təbii ki biz saya bilmədiyimizdən dolayı. Təbii ki biz onun qarşısında rəqəm falan filan verə bilmirik. Amma mən istəyirəm deyim ki, tutalım. On, ya, daha istəyirəm ki, mən onları həcmini göstərim, hissəsini göstərim. Ne deyəcəm? A piece of tipində, yəni burada piece var, bar var, blade var, drop var, lump var və s. Bu tip sözlərdən istifadə edəcəm. Sonra of, sonra da həmin o saymayan isim. A piece of paper, a piece of music, two pieces of music. Bunu biz cəmdə olan isimlər də aid eləyə bilərik. Biri var, həmişə cəmdə itaşı iki hissədən ibarət. Onu pair-dən istifadə edir, məsələn, bir cüd. Və bəzi yoldaşlar deyir ki, bunlar uncountable nouns. Yoldaşlar, bunlar uncountable nouns deyil. Uncountable nouns deyil bunlar. Bunlar sadəcə, belə deyil, saymaq düzgün çıxmır. Yəni, qabağında rəqəm vermək düzgün çıxmır. Bunlar da cüd olaraq göstərəcək. A pair of shoes, a pair of glasses, a pair of trousers. Bir de normal isim cəmdədir, o zaman biz de orada da yani eyni kombinasiyada istifadə edə bilirik. A bunch of flowers, a crowd of people, a flock of sheep, a herd of cattle, a pack of cards vs. və ilaxır. Təbii ki, orada ofdan əvvəlki söz əsas götürüləcək, xəbərlə uzlaşan odur. Measurement, yani ölçü, bu nədir? İndi özünüz görəcəksiniz. A day's journey ya da deyirəm 20 miles delay atram. That man's new house, 10 miles journey. Those boys' toys, 2 hours exam. Yani, demek istediğimiz odur ki, hal-hazırda siz yerliklə düzələn, nədir, kəmiyyət göstərən bir söz birləşməsi, ismi birləşmə görürsünüz. Məsələn, bir günlük səyahət, o adamın yeni evi, o oğlanların oyuncaqları, 20 deyək, dəqiqəli gecikmə, 10 millik səyahət, 2 saatlıq imtihan və s. və ilaxır. Yəni burada təyin edici yerlikdə olan tərəfdir. Bu sarıhətdə verdiyimiz nəyi təyin edir? Sonuncu ismi. Problem deyil ki? Yox. Burada da. Qabana rəqəm vermişəm, problem yoxdur. Yenə eyni şeydir. Əslində bunlar birlikdə təyin edir nəyi? Bu noun. Yəni belə deyim də. Daha da xırdalayım. Number əslində possessive-də yerlikdə olan ismi təyin edir. Bu yerlikdə təbii ki, özündən sonra gələn təyin edir. Normalda bu birisində də elədir. Məsələn, E artiklı. Nə böyük oldu? E artiklı D-yə aiddir. Bax, D-yə aiddir. Bu da yerlikdir, o da journey təyin edir. Bu asandır. Bunu hamınız bilirsiniz. Məsələn, E tək istəyir. E deyil, bir gün deməkdir. A day is bir günlük. A day is rest. Bir günlük nə? İstirahət. Bir de var ki, eyni mənanı ifadə eləməksin. Amma yerlikdən istifadə eləmirəm. Onda neyəsiz? Onda belə bir düstur var qarşınızda. Yəni, rəqəm, mən belə yazıram. Yəni, number ya da quantifier olsun, fərq eləmir. Sonra nə verirsiniz? Noun verəsiniz təbii ki. Salam. 60-year-old, 2-hour, 10-mile, 10-mile, 2-hour, 60-year-old. Bu, özündən sonra gələn noun-u neyinir? Təyin edir. 60-year-old women. 60 yaşlı qadınlar. 2-hour testis. 2 saatlik testlər. 10-mile journeys. 10 millik səyahətlər.
Journey sayılır, travel sayılır. Ama bir de bu, bak bunun belediyede bunu çıkaran bu regem tre noun olan sen. Bir de birleşme kavanı three, these, two, these, var. O da ait de neye? Sonuncu ismi. Yani burada aslında mesele budur. Mesela diyelim ki journey. Bir seyahat. Hansı seyahat? Nece seyahat? 10 tre mile. 10 milli seyahat. Bunu ben böyle de yazabilirim. 10 miles journey. Fergi görürsünüz. Defsinan olan da yoldaşlar sizin sonda gelen bu isminiz karşısına lap birleşmenin başında i, n, 2, 3, 5, quantifier ya da rəqəm, yani number verebilirsin. Tepsinler olan da geçiş şekilde buradaki ismi ne cemlendirmeyeyim ya da yerli salmayayım. Ama yerli ile olan da journey mesela sonunuzu təyin edelim ismi qabağını yani birleşmenin qabağını ben onu təyin edelim. İ, n, heç ne verebilmərəm. Sadəcə rəqəm, sonra isim ve yerlik. Söhbət bağlandı. Yani example'lara bakın, müqayisə edin, fərqləri görəcəksiniz. Yani we can't use number noun plural. Yani defsinlər olan da rəqəmdən sonra def sonra gələn ismi qəti şəkildə cəmləndirməyin, yerliyə salmayın. Vermişik. Və qısa bir tez sürətli şəkildə gedək. İsimlərin cümlədə sintaktik funksiyası. Cümlənin mübtədası olur, cümlənin tamamlığı olur. Cümlədə sözünün tamamlığı olur. Xəbər olur, bir də təyin olur. Deməli, mübtəda oldu. Məsələn, dog chase, chased its tail. Dog burada mübtəda, chase xəbərdir. Tanımlıq iki cür. Direct, indirect, daha üç cür. Sorry. Object of preposition. Yəni, vasitəsi tanımlıq, vasitəli tanımlıq. Bir də söz önünün obyekti, yəni tamamlığı. Məsələn, mən kitabı oxudum. I read the book. Nəyi oxudum? Daha çox bizim dildə kimi, nəyi kimi, nə kimi tərcümə olunur. Və birbaşa obyektdir. Vasitəsizdən direkt, təsirli hal. Belə deyək, Azərbaycanda təsirli hal. Bu, deyək ki, Azərbaycanda vasitəsiz sayılır, İngilisində direkt. Yəni, ortada heç bir vasitə yoxdur. Ona görə vasitəsiz deyirlər. Onlar da direkt, yəni birbaşa. Vasitəsiz. Direkt nə deməkdir? Vasitəsiz. Indirect nə deməkdir? Dolayı. Yəni, vasitəli. Kimi nəyi yox, daha çox kimə, nəyə və s. tipli tərcüman, yəni suallara cavab verir. Please pass Jeremy the salt. Zəhmət olmasa duzu Jeremy'yə, kimə ötürün? Jeremy burada indirektdir. Və söz önlər də tamamlıq tələb eləyir. I am looking, axtarım, nə? For work. She looked, baxdı, kimə? At me. Burada nədir? Preposition, yəni söz önünün nəyi? Tamamlığı. Okay. Bir de predicate nouns. Ayaklar dedi. Səhvimsə demiştim. Əvvəldə var idi. Kısa. Linking verb ne demek? Be, become. Ne bileyim. Keep dollar, seem, look, taste, smell vs. Bunlardan sonra gelen noun. Yani isim. Hem bu fiillerle birleşir. Predicate nouns adlanır. Predicate nouns adlanır. Yani ismi xəbər deyə Azərbaycan dilində. I am Celil. Mən Cəlilə. I am a student. Mən tələbəyəm. Gördünüz, bizdə də var, bunlardan da var. Bir de təyin. İsim özündən sonra gələn ismi təyin edə bilər. School teacher. School teacher. Office chair. İki ismin arasına söz önü girəndə təbii ki, əsas burada söz noun sayılır, ama söz önü, yəni birinci noun sayılır. Söz önü və ondan sonra gələn isim əslində təyindir. Nəyi təyin edir? Birinci noun. Yəni, it's a chair for an office. For an office burada təyindir. Təyin edin. Çeyəni. Bayaqlarda buna ait misal göstərir. Yəliyə ait. Birinci nəan yəlikdədir. İkincini təyin edir. It is John's book. John'un kitabıdır. Belə. Ümid edirəm. Rahat oldu. Zaten bildikləriniz de hamısı. Yəni qısa bir icmar oldu. Təşəkkür eləyəm yoldaşlar. Vaxtınızı aldım.